Bütün yer kürəsində olduğu kimi, Azərbaycanda da iqlim dəyişmələrinin təzahürü nəticəsində temperaturun yüksəlməsi müşahidə edilir. Azərbaycan Milli Elmlər Akademiyası Coğrafiya İnstitutunun məlumatına əsasən, ölkəmizdə havanın orta temperaturu 0,2-0,6 dərəcə artıb. Bəzi məntəqələrdə hətta 0,9 dərəcəyə də yüksəlmə var. Bu, əsasən aran və düzənlik ərazilərə aiddir. Mütəxəssislər deyirlər ki, bu hal ilk növbədə səhralaşmaya şərait yaradır. Şoranlaşma artır, biomüxtəliflik dəyişir. Müxtəlif dəlilikdə dəyişəndə məlum olduğu kimi müəyyən deməli torpaq örtüyündə də, bitki aləmində də, heyvanat aləmində də öz dəyişkənliyini göstərir və o cümlədən də insanların, insan da canlıdır, canlı orqanizmləri öz təsirini göstərir və eyni zamanda hidrosferə öz təsirini göstərir. Temperaturun yüksəlməsinin əsas səbəbi atmosferin çirklənməsi, xüsusən antropogen amillərin təsiri, atmosferə atılan karbon qazının miqdarının çoxalmasıdır. Bunun qarşısını almaq üçün ən yaxşı vasitə isə meşə sahələrinin artırılması və istixana qazlarının qarşısının alınmasıdır. Bu istiqamətdə də işlər aparılır. Yəni Aran İqtisadi rayonunun özündə və respublikamızın başqa regionlarında olduğu kimi suni meşə örtükləri yaradılır, meşə zolaqları salınır ki, bu da hidrosferi tənzimləməsi üçün şəraitlər. Xatırladaq ki, yer kürəsində 20-ci əsrin 50-ci illərindən başlayaraq havanın temperaturu yüksəlib və hazırda 14,6 dərəcədir. Son 50-60 ildə atmosferdə karbon qazının miqdarı 0,30% idisə, indi bu rəqəm 0,33% olub. Şahin Qurbanzadə, Elşən Əhmədov, Mingəçevir.